Avqustun 16-sında Kəlbəcərdə saxlanılan erməni diversant barədə qərar verilib. Baş prokurorluğun məlumatına əsasən, Ermənistan silahlı qüvələrinin kəşfiyyat-diversiya qrupu tərəfindən terror təxribat əməliyyatları həyata keçirmə məqsədi ilə Azərbaycan dövlət sərhədinin pozulması faktına bağlı cinayət işi başlanaraq ibtidai istintaq aparılır. Qanunsuz əməllərin qarşısı alınan zaman saxlanılan Vaskanyan Qaqikaşoti barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib və ictimaiyyətə ətraflı məlumat veriləcək.